siz xəbərlərə 100% təbii doğuma çay, Azərçayının baş sponsorluğu ilə baxırsınız. Hörmətli izləyicilər, Ermənistanın xarici siyasət kursunda mövcud olan sürüşkən manevlər Rəsmiyəvana artıq ciddi problemlər yaratmağa başlayıb. Paşinyan hakimiyyəti sürüşkən manevlər metodunu Ermənistanın xarici siyasət kursunda təməl prinsipə çevirməklə beynəlxalq himayədarlara olan münasibətlərində etimad limitini demək olar ki, doldurub və bu səbəbdən də hazırda Rəsmiyəvana onun vədlərinə etibar edilmir. Xüsusilə də son vaxtlar Rusiya və Ermənistan arasında müəyyən gərginliyin olduğu açıq aşkar nəzərə çarpar. Kremlində hesab eləyirlər ki, Ermənistan Rusiyana, Amerika və Qərbə satmağa hazırdı. İlk uyğun imkanda rəsmi İrvanın Rusiyaya qarşı tam xəyanət mövqeyinə keçisəyinə indi o qədər də şübhə edilmir. Maraqlıdır ki, Rusiya prezidenti Vladimir Putin də Ermənistanın davranışlarından məmnun olmadığını qətiyən izlətmir. Hər halda Kremlin sahibi Ermənistanın baş naziri Nikol Paşinyanla son görüşündə öz narazılığını müxtəlif vasitələrlə bir neçə dəfə biruzə verməyə başlayıb. Prezident Putin bir neçə dəfə Erməni baş nazirin sözünü kəsməklə ona yerini göstərməyi vacib hesab eliyib. Kremlin sahibə dair Erməni baş nazirin qənayətinin əksinə Ermənistandan Rusiyaya miqrasiyanın sürətləndiyini vurğulayıb. Hal bu ki, sözü kəsilənə qədər Erməni baş nazir Rusiya vətəndaşlarının işləmək üçün Ermənistana üz tutduğunu sübuta yetirməyə çalışırdı. Prezident Putin isə əvvəlcə savaşdan sonra Ermənistanı tərk edib Rusiyaya üz tutan Ermənlərin sayının 2 milyon nəfərə çatdığını vurğulamaqla Erməni baş naziri çətin vəziyyətə salıb. Ardincə sı Rusiya vətəndaşlarının hazırda işləmək üçün Ermənistanı deyil, daha çox Azərbaycanın səsliklərini deməklə baş nazir Paşinyanı pərt edib. Buna qeyd eləməyə lazımdır ki, Rusiya prezidenti media qarşısında etdiyi çıxışında Dağlıq Qarabağ ifadəsini işlədib. Təbii ki, bu Azərbaycan üçün məqbul ifadə deyil, çünki ən yüksək səviyyədə Azərbaycanda Dağlıq Qarabağ adlı inzibati ərazi quruluşunun olmadığı bəyan edilib. Var Qarabağ və Şərqi Zəngəzur saadə rayonları. Gərəkdir ki, Rusiya rəhbərliyi də bu kimi məsələlərdə diqqətli olsun və Ermənlərin ürəyincə olan ifadələri dilə gətirməkdən çəkinsin. Ən azı ortada Azərbaycanla müttəfiqlik sənədinin ruhuna xəlal gəlmiş olar. Elə bu kimi məqamlardan ruhlanan Paşinyan media önündə Putinə Rusiya sülh məramlarının fəaliyyətinə görə təşəkkür edib, Qarabağdakı Ermənlərin təhlükəsizliyi məsələsinin vacibliyini vurğulayıb. Baş nazirin təşəkkürü səbəbsiz deyil. Sülh məramlarının gözləri qarşısında Rusiyalı milyard Ruben Vardanyan Qarabağ'a qanunsuz köç edib. Eyni zamanda erməni terrorçularının hələ də bölgədə mövcud olması rus hərbiçilərinin sayəsindədir. Təbii ki, prezident Putin'in bu davranışı baş nazir Paşinyana Kremlin Ermənistan'dan nə qədər narazı olduğunun başa salınması anlamı daşıyır. Erməni baş nazir də vəziyyətin xoşa gəlməz olduğunu dərhal anlayıb. Bəlkə ki, baş nazir Nikol Paşinyan Rusiyada Ermənistanın qərbpərəs, qərbdə isə Rusiyanın pərəs hesab olunduğunu vurğulamaqla vəziyyətdən çıxmağa çalışıb. Ardincəsə Rusiyanın Cənubi Qafqazda təhlükəsizliyin yeganə garantı olduğunu deməylə Kremlin sahibi ilə münasibətlərini normallaşdırmağa çalışıb. Ancaq Kremlin sahibinin bütün bunlara qane olacağı o qədər də inandırıcı görünmür, çünki Rusiya və Ermənistan arasında problemlərin təsəvvür olunduğundan daha ciddi kəskin xarakter daşıdığı artıq və doğurmur. Hazırda Ermənistan cəmiyyətində Rusiya lehinə propaganda gücləndirilməkdə davam edir. Hətta prezident Putin'in Erməni baş naziri pərdələməsi belə Ermənistanda Rusiyaya qarşı təbliğatın daha da gücləndirilməsinə səbəb rolunu oynayıb. Maraqlıdır ki, Rusiyana münasibətlər çörləndikcə Ermənistan cəmiyyətində Azərbaycan və Türkiyəyənən anlaşmağın vacibliyinə yönəlik fikirlər daha da möhkəmlənir. Bə ətimalanla Erməni toplumu anlamağa başlayır ki, Kremlin dəstəyi itirilmək üzrə olduğundan iki müttəfiq türk dövlətinin əhadəsində Ermənistan uzunmüddət mövcudluğunu qoruya bilməz. Üstəlik Rusiyanın Azərbaycan-Türkiyə ittifaqı ilə strateji tərəfləşdirdə maraqlı olması Ermənistanın siyasi dairələrində əlavə xof yaradır. Ona görə də Brüssel görüşündən sonra Paşinyan hakimiyyətinin təmizilçiləri sülh prosesini xüsusi olaraq təbliğ etməyə çalışırlar. Əsas arqumentlərindən biri isə ondan ibarətdir ki, əgər sülh müqaviləsi imzalanmazsa, çox tezliklə Ermənistan növbəti savaşa məruz qala bilər və bu dəfə Azərbaycanla silahlı münaqişənin Ermənistan üçün sonuncu savaş ola biləcəyi də istisna deyil. Ermənistan parlamentinin hakim partiyadan olan deputatı Arsen Torosyan bildirib ki, biz qeyri-müəyyən müddətə öldürülmək ölkəsi altında qalmaq istəyirik, yoxsa münaqişəni bir dəfəlik həll etməliyik. Bu sualda həmişəlik xilas olmaq üçün əvvəlcə 30 il ərzində müharibə şəraitində yaşayan erməni və Azərbaycan xalqlarının öz yaralarını sağaltması, düşmənçilikdən imtina etməsi lazımdır. Erməni deputatın sonrakı fikirləri isə dolayısı ilə Rusiyanı adəf alır. Çünki postsovət məkanında milli etnik zəmində baş verən bütün münaqişələrin arxasında məs Rusiyanın maraqları olduğu inkar edilməz reallıqdır. Azərbaycanlarla uzunmüddətli ədavət salmaq bizim üçün tələdir. Biz nifrət oyatmamalıyıq. Ermənistan dövləti əvvəlki illərdə Qarabağın müstəqilliyini təmin edə bilmirəyərək uğursuzluğa dəuçar olmuşdu. Bu fikir özünü aldatmaq idi. Qarabağın müstəqilliyini tanımaq şansı yoxdur və olmayıb. Ona görə də biz salışırıq ki, mina və ya gecikmiş partlayış Qarabağ probleminin həllənə çevrilməsin. Göründüyü kimi, Erməni deputat dilə gətirdiyi arqumentlərindən əslində üstörtülü şəkildə Ermənistanın nəhayət Azərbaycanla sülh sazişi imzalamasının qaçılmazlığını və vacibliyini qabartmağa çalışır. O, Erməni toplumuna anlatmağa çalışır ki, Qarabağ mövzusunu artıq bir dəfəlik unutmaq lazımdır, çünki Ermənlilərin bu mövzuda heç bir hədəfi reallaşmayacaq. Ona görə də reallığı nəzərə almaq, rəsmi Bakı ilə münasibətlərin normallaşması qarşısında əsas əngəl olan Qarabağ iddialarından imtina Deyib, Azərbaycanla süz sazişi imzalamaq lazımdır. Orada qeyd eləyir ki, Rəsmirvanın Azərbaycanla süz sazişinin imzalanmasına hazırlıq xarakterli addımlar atmağa başladığı barədə də məlumatlar mövcuddur. Bir neçə gün öncə hakim partiyadan olan deputatlarla görüşdə baş nazir Nikol Paşinyan bu ilin sonuna qədər Azərbaycanla süz sazişini imzalamaq niyyətində olduğunu bildirmişdi. Və son məlumata görə Rəsmirvan artıq süz sazişinin mətni üzərində işləməyə başlayıb. Məsələn ondadır ki, Ermənistanda nəşr olunan Pass qəzeti öz mənbərlərinə istinadla iddia edib ki, Brüsseldə görüşdən sonra baş nazir Nikol Paşinyan İrəvanda dar çərçivədə daha bir görüş keçirib, iştirakçılara əldə olunan razılaşmaları və müzakirə olunan məsələləri ətraflı şəkildə təqdim edib. Belə anlaşılır ki, Cənubi Qafqazda sülh prosesi sürətlənib və artıq geriyə dönməz prosesə çevrilməyə başlayıb. Ermənistan baş naziri Paşinyan Azərbaycan prezidenti İlham Əliyevə və Brüssel prosesinin vasitəsilə şərh olunmuş elə verdiyi vədi yerinə yetirmək məcburiyyətindədir. Ona görə də rəsmi İrəvan tələsir 2 noyabrın sonlarında keçirilməsi nəzərdə tutulan növbəti Brüssel görüşünə hazır olmağa çalışır. Hər halda Erməni baş nazir Süs Saqişinin imzalanmasına ciddi yaranmış real şansın əldən veriləcəyi təqdirdə Ermənistanın sonunu gətirə biləcək növbəti savaşla üzləşə biləcəyinlərindən məlumatlıdır. Psixoloq Yumşud Nuriyev deyir ki, Paşinyan qeyri-adekvat bir adamdır. Birincisi bu adamın Vladivostokda nə işi var? Gedib getsin, amma elə bir bu adamın hazır konspekti var. Putini görən kimi buna əzbər deməyə başlayır. Rus dilini də qol qanadını qıra-qıra danışır. Çıxışına 3-4 dəfə qulaq asdım ki, görüm bir şeyi başa düşə bilirəmmi? Paşinyan yenə də Erməni xislətinə uyğun olaraq ara vurmaqla məşğuldur. Türkiyəyə yanan birbaşa danışmaq istəyir, burada vasitəçi istəmir. Azərbaycandan danışana deyir ki, burada Rusiya vasitəçidir. Hətta deyir ki, Rusiya hər şeyi həll ediləndir. Şara Michel ilə görüşündə də deyir ki, Avropa Birliyinin sülh müqaviləsinin hazırlanmasında çox böyük xidməti var. Dediyim kimi Paşinyan qeyri-adekvat bir insandır, siyasətçi də deyil. Ən pisidir də budur ki, Ermənidir. Yəni bu millətin xarakterinə uyğun danışır. Bu adamı anlamağa çalışıram amma başa düşə bilmirəm. Paşinyan Vladivostokda Amerika və Avropa birləyinin ona münasibətinə 180 dərəcə əks mövqe sərgilədi. Hətta o yerə qədər dəyişdi ki, bütün məsələləri Moskva ilə həll etdiklərini, Qərbin sanksiyalarından qorxmadıqlarını və Rusiyanın əməkdaşlığı davam etdirəcəklərini dilə gətirdi. Bu adamın fikrinin nə olduğunu anlamaq çətindir. Bu tərəfdə komandasını yığıb təqdirir ki, Noyabr addə süs açıqının mətnini hazırlayın. O tərəfdə də başqa söz deyir. Deyəsən həqiqətən bu adam başını itirib. Onsuz da başı yox idi. Normal adam belə şeylər danışmır. Ermənistan artıq Nalamıxə vurmaq, pozluluqla məşğul olmaq limitinin də bitdiyinin fərqindədir. İlin sonuna qədər bütün bu məsələləri həm 10 Noyabr üç tərəfli bəyanatı, həm də şarılmış elin təşəbbüsü ilə keçirilən görüşlərdə götürülən öhdəlikləri yerinə yetirməyə məcburdur. Lakin bütün bunlar hər zaman kimi sözdə qalacaq yoxsa cərzəki Də Rusiya tərəfindən dəstəyi ilə başa çatacaq. Bununsa zaman göstərəcək. Xəbərləri 100% təbii doğma çayı, azər çay təqdim etdi.